Bakının mərkəzində maraqlı hadisə yaşanıb. Belə ki, bir nəfər şəxs ictimai yerdə maskasız gəzib. Bu zaman polis ona yaxınlaşanda o ingilis dilində danışmağa başlayıb ki, güya xarici vətəndaşdır. Daxili İşlər Nazirliyi bildirib ki, yayılan video görüntülərdə əks olunan şəxs tibbi maskadan istifadə etmədiyi üçün polis əməkdaşlarının qanuni tələblərinə etinasız yanaşaraq özünü xarici ölkə vətəndaşı kimi təqdim edib. Həmin şəxs polisi yayındırmaq üçün özünü qəsdən yerə yıxaraq hay-küy yaradıb. Buna baxmayaraq, polis tərəfindən onun barəsində protokol tərtib olunub. Məlum olub ki, həmin şəxs xarici ölkə vətəndaşı yox, Gəncə şəhər sakinidir. Hazırda onun barəsində təhqiqat, araşdırma davam edir. Ну, видишь, из них пытаются вытащить что-то.